Hər vaxtınız xeyirli olsun. Sıfırdan NFT satmaq videosunun növbəti bölümündə xoş gördük. Bugün NFT-ləri necə hazırlayacağıq ondan bəhs edəcəm. Əvvəlcə sizə dünyada ən çox satılan 15 NFT-ni göstərmək istəyirəm. Qiymətlərə baxıb biraz təəccübləndikdən sonra buradan çıxaracağımız 2 nəticə var. Birincisi, satılan NFT-lərin çoxu kolleksiya nümunələrdir. Deməli, biz də bir kolleksiya yaratmalıyıq. İkincisi, satılan NFT-lərin çox hissəsi piksel formasındadır. Deməli, bizim NFT-lərimiz də piksel formasında olsa yaxşı olar. Mənim əsas personajım qırmızı panda idi. Siz istənilən heyvanı və yaxud istənilən başqa bir obyekti seçə bilərsiniz. İndi isə gəldik hazırlanmasına. Hazırlanma işində Photoshop-dan istifadə edirəm. Ayrıca bir fayl açmışam və mənə lazım olan şəkilləri qruplaşdırmışam. Məsələn, ən aşağıda fon rəngləri yerləşir. Bu qrupun içində pandanın əsas şəkli də var və bu şəkil piksel deyil. Yuxarıda isə pandanın müxtəlif şəkillərdə təsvirləri var və hər biri ayrı-ayrı qruplar içindədir. Bunu bu cür eləmək bizə nə qazandıracaq deyə soruşsanız, hər NFT-ni ayrı-ayrı qruplara yığmaq həm qarışıqlığın qarşısını alır, həm də tutaq ki, NFT-ni düzəldəndən sonra fon rəngini bəyənmədiniz və yaxud başqa bir xüsusiyyətini bəyənmədiniz. Bu NFT-ni yenidən düzəltmək əvəzinə ya da fayllar arasından həmin NFT-nin faylını axtarıb tapmaq əvəzinə elə bir faylda bir qrupun içində saxlamaq daha asandır. Yeni bir NFT hazırlamaq istəyəndə isə gəlirəm fon rəngləri qrupuna, buradakı əsas personajımı kopyalayıram və digər bütün işləri onun üstündə görürəm. Beynimdə canlandırdığım personaj əmələ gələndə isə onu bir qrup alına salıram və effektlər hissəsindən pikselləşdirirəm. Əvvəldə qeyd etdiyim kimi, əsas olan nə ilə hazırladığınız deyil, nə hazırladığınızdır. Ona görə də əgər bu işdə biraz ilhamsız olduğunuzu düşünürsünüzsə, sosial şəbəkələrdə NFT səhifələrini izləyin və ya ən sadəsi OpenSea-nin özündə biraz vaxt keçirin. Beləcə yeni personajlar sizin təsəvvürünüzdə canlanmağa başlayacaq. Bugünlük də bu qədər idi. Digər videolarda görüşmək ümidi ilə hələlik.